Misirin tarixi inqilabından 2 il sonra bir çoxları geniş imkanlar və haqlara sahib olduğunu düşünür. Ehap Göfer Qiza sakinidir. Vallahi el wad'a abn-thawra inkiilabdan evvel azadlığımız yox idi. İndi isə kamera qarşısına keçib prezidentə insanların nəyə ehtiyacı olduğundan danışa bilərik. <laughs> Ya Zaki Alaa El-Esvani öz məşhur əsərlərində misirlilərin ümidləri və mübarizələrindən söz açır. O, fundamental dəyişiklik çağırışları ilə inqilab edən milyonlarla insan arasında olub. İnqilabda ən mühüm amil insanın dəyişməsidir. İnsanın qorxunu aşa bilməsidir. Məs bunun qarşısı alınmazdır. Xalq bir daha qorxu içərisində yaşamayacaq. Lakin İngilab ruhundan qorxanlar da az deyil. Onlar üçün ötən il İslamçı Məhəmməd Mursini hakimiyyətə gətirən seçkilər və müvəqqəti yeni konstitusiya parçalanma və problem deməkdir. Əgəmi kapitanı Mustafa Siam müsəlman qardaşlarının yalnız öz maraqlarına xidmət etdiyini deyir. İndi sistem, yəni məsul olanlar başa düşməlidir ki, onlar bütün xalqın məsuliyyətini daşıyır. Əli Əsnavi də qardaşların tənqidçisidir. Onun dediyinə görə hökumətin infrastrukturun yenidən qurma və yeni iş yerləri yaratması vədlərinə və əməl etməməsi onun cavabdehliyinə yük olacaq. Is, oh, very... Bunun inqilabə xeyri ola bilər. Düşünmürəm ki, bu qardaşların münaqişəsinə uyğundur. Çünki onlar artıq işə qadir olmadıqlarını göstərir və hər gün populyarlığını daha da itirir. Digərləri isə prezident Mursiya səbirlə yanaşır. Bəkir Əşraf Əli Seyni iqtisadi problemlər yaşasa da hökuməti dəstəkləyir. Hökumət Əl-İxwan əhəbələ məauza. Bilhətə... Müslüman qardaşları bir çox problemlə üzləşib. Hökumət maneələrin öhdəsindən gəlmək üçün ağır iş aparır. Müslüman qardaşları Misrin yaxşı təşkilatlanmış bir siyasi qrupudur. Ərəsnavi müxalifətin geniş təfriqəsindən danışaraq hər kəsin yalnız özünü düşündüyünü deyir o zamanın müxalifətinin xeyrinə işlədiyini bildirir. Fransa və Amerikanın uzun inqilab yollarını misal gətirir. World... İnqilabların gələn 1-2 il ərzində böyük dəyişikliklər yaradacağını düşünmək inqilab tarixindən bilxəbər olmaq deməkdir. Ələsnavi Misrin tutdulu kursun doğru yolda irəliləməyin vacibliyinə inanır. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi.